Talimat Ufuk'u ve Sportpolis 105 FM YouTube kanalının beraberliğiyle her vaxtınız xeyirli olsun. Talimat Uşaq Futbol Klubu avqustun 31-i 2021-ci ildə fəaliyyətə başladı. Klubun rəhbəri Azərbaycan futbolunda kifayət qədər tanınan Vüqar Nadirovdur. Klub gənclikdə məskunlaşır və siz də uşaqlarınızı bura gətirə bilərsiniz. Uşaqlar 6-12 yaş aralığında siz bura gətirə bilərsiniz. Həftədə 3 dəfə olmaqla məşq proseslərini peşəkar məşqçilərin rəhbərliyi altında komanda klub daha da böyüyəcək və Azərbaycan futbolunda öz dövrəni verəcəyiniz dostlar. Rəsul Xalıq çəkir, Anar Nəbi danışır və siz bizim Taymat YouTube kanalımız və Sportpolis 105 FM YouTube kanalımıza abunə olub videolarımızı izləyə bilərsiniz. Taymat YouTube Instagram səhifəsi də Sportpolis 105 FM Instagram səhifəsinin bərabərliyi ilə də izləyə bilərsiniz və uşaqlarınızı getirmək üçün oraya müraciət edə bilərsiniz. İndi isə Taymat YouTube-un məşqçisi uşaqları ilkin olaraq futbolun sirlərini öyrədən və Taymat Ufuk açılandan ilk günündən bu klubda var olan dostumuz məşqçi Bağırov Afin də siz dostlar. Biz Afindən qısa bir söhbət edəcəyik. Bağırov Afin, xoş gördün. Xoş gördün. Necəsiniz? Sağ olun. Çox danışdım, Afin'da pasasını atıram. 31 avqusta bura başladı. Vüqar Nadirovun rəhbərliyi ilə ilkin görüntü necə? İlkin görüntü belə deyərdim, Vüqar Nadirov Azərbaycan sözünün ilk futbolçulardan biri olur. Hal-hazırda da rəhbər kimi fəaliyyət göstərir, onun işlərində uğurlar arzu edir. Uşaqların bura gəlməsində məncə Vüqar Nadirovun böyük rolu olacaq. Ən azından futbolun sirlərini daha yaxşı bilir. Mən həmişə söyləyirəm də, hansısa bir futbol klubunun, məktəbinin, akademiyanın rəhbəri futbolun içində olan bir şəxsinizsə, o zaman əladır. Amma yad bir şəxs olanı biraz çətindir. Biraz çətindir. Futboldan uzaq adamdan işləmək də çətindir. Vüqar mənim sağ olsun bizə təşrif elədi. Bizim təşrifini dəyərləndirdi. Uşaqlarla işləmək bizim üçün xoş olar. 6-12 yaşlı uşaqlar. Həftədə 3 dəfə 2-4-5. 2-4-5-ci günlər bəli məşqlərimiz davam edir. 2-4-5-ci günlər səhər-səhər, 5-ci günlər isə saat 4-də başlayır. 2-4-10-da, 5-ci gün 16-da başlayır. Bura gənclikdir, Tofiq Qəhrəmanov stadionunun yanında, doğru mu? Bəli. Bizi izləyənlər daha informasiyası zəngin olsunlar. İlkin gələn uşaqlarda nəyə sezirsiniz məşqçi olaraq? İlkin, ən birinci gələn uşaqlarda belə deyərdim. Uşağın içindəki futbol sevgisini öldürməmək, sən əhbiliyyətli. Məsəl üçün, uşağa demək olmaz ki, səndən futbolçu olmayacaq. Onun belədən arzularını qırmaq olmaz. Ən azından hər bir uşağa biz öz övladımız kimi onu inandırırıq ki, səndən futbolçu olacaq, sən yaxşı olacaqsan, həmişə uşaqları sevindir, məhzlər, məhz olaraq. Amma Rəsul Xalqın qabağına belə bir məhzlər çıxdı. Çünki Rəsul Xalq da kameramanımız futbola başladı, dedilər ki, səndən futbolçu olmayacaq. Yaşın gecdir, qatların gedir. Amma gələk sizin kimi məşhurlar çıxdılar qabaqla, bəlkə bu Ronaldo idi. Bəlkə də şimdi bizi çəkməyəcək. Hər halda, Ronaldo demişkən, Ronaldo Azərbaycandadır. Azərbaycan Portuqaliya oyunu var bu günləri. Bir məşhur olaraq o barıqda qısa bu günümüzü aldı. Azərbaycan Portuqaliya, ağlınız nə kəsir? Belə deyilir, Azərbaycan millisi son oyunda. Yılancı oyun, 1-1. Pis oynamadı, birinci oyuna baxaraq, ikinci oyun pis oynamadı. Çalışdı ki, əlindən gələn eləsin. Buradan uşaqlar təbii məşq prosesləri gidəcək, hələ çox təmir yoğurulacaq. Amma neçə ildən sonra biz nəsə qazana bilərik burada? Uşaqları tanıtmaq, Azərbaycan futboluna bəxş etmək, bunun üçün də uşaqlar təbii ki, çalışmalıdır. Nələr söyləyə bilərsiniz? Yəni, ən çox zaman nə qədər lazım olur bir uşağın futbolçunun yetişməsi üçün? Belə deyərdim, uşağın inkişaf dövrü var. İnkişaf dövrü, onun 14 yaşından sonra olur. Elə futbolçu var ki, uşaq vaxtdan istedadı, çox istedadı, müəyyən bir yaşa qədər onun istedadı tükənir. Amma elə futbolçu var, inkişaf dövründən sonra daha sürətli inkişaf edilməyə başlayır. Mən deyərdim ki, klubumuz olaraq əlimizdən gəldiyi qədər eləyəcəyik ki, uşaqlar müəyyən bir səviyyə çatdıqda, yəni futbolu daha yaxşı, daha keyfiyyətli bilsinlər. Həm Taymat Ufuqı, həm də Sportpolis 105 FM YouTube kanalında bizi izləyirlər. Hər bir müsahibimizi onların da öz avtobiografiyasını təqdim etməyə çalışırıq. Gəl elə sizdən də danışaq. Afin Bağırov. Futbolu necə gəldiniz? Futbolu necə sevdiniz? Futbola niyə gəldiniz? Futbolu uşaq yaşlarından sevirdim. Toğuzda başlamışam uşaq futbol məktəbində. Mə
müəyyən bir yaşa qədər uşaq futbolunda oynadığından sonra, 18 yaşdan sonra peşəkar kariyerimə başladım. Tovuzda çıxış eləmişəm, birinci divizyonda, daha sonra Qaranda, Qaçıda, daha sonra Sabah klubunda. Sonrası axırıncı klubum isə Milli Muğam demişdim, Milli Muğam komandası. Ondan sonra məşqçilik fəaliyyətinə başlamaq istədim, hal-hazırda da işləyirdim. Siz 18 yaşında peşəkar kariyerə gəlmişsiniz, kimlərəsə 18 yaşında sən futbolçu ola bilməzsən. Hər halda, uğurlar sizə. İnanıram ki, yaxşı olacaq. Son olaraq valideynlərə bir çağırış edin bizim videomuz vasitəsilə, yayımız vasitəsilə. Uşaqları bura niyə gətirsinlər? Niyə mən valideynəm məsələn? Niyə təlimatı gətirməliyim uşaqları? Niyə? Ən azından burada onu deyə bilərdim. Bilərəm ki, rəhbərlik və məşqçiliyi futbolu bilənlər. Valideynlərə bunu tövsiyə eləmək istəyirəm ki, yəni futbolun içində olan insanlar, hər bir valideynə də onu məsləhət görmək istəyirəm ki, futbolun içində olan insanların yanına aparsın uşaqlarını. Necə ki, Azərbaycanda bəzi məşqçilər qıraqdan gəlmədi, lisensiyasız məşqçilər işləyirlər. Kateqoriyasız daha çox ola bilər. Amma məsləhətim odur ki, futbolun içində olan insanların yanına gətirsələr, daha uşaqlarının gələcəyini daha çox görürlər. Daha yaxşı olaraq. Mən sizə minnətdaram. Sizə uğurlar arzulayıram. Teşekkürler ki, mənə müsahibə verdiniz. Sportbet 105 FM-də və Time Out Ufuk-da müsahibəni izləyə bilərsiniz. Çox sağ olun. Əziz dostlar, bugün Bağırov Afinlə müsahibə aldım. İnanıram ki, irəliyən yayımlarda da digər şəxsləri sizə tanıdacaq. Rəsul Xalqa gələn SMS-lərlə fon maraqlı oldu müsahibəmiz. İnanıram ki, növbəti müsahibələrdə bərabər olacaq. Anar Nəbi danışdı, səbəbkar çəkdi. Salamat qalacaq Azərbaycan.